Əziz dostlar, hər vaxtınız xeyir olsun. Bugün ayın 29-u martdır, 2020-ci il və biz yenə də karantinadayıq. Mən ayın 28-i sizin üçün bir video çəkdim. CV-ni fransız dilində necə düzəltmək olar? Və düşündüm ki, bu tələbələr üçün yardımcı ola bilər və bu günləri də tələbələrdən bir neçəsinin istəyi ilə çalışacağım Lettre de Motivation. Niyyət məktubunu necə yaratmaq, necə yazmaq olar, onu izah edəcəm. Dünənki kimi 22 dəqiqəlik video eləməməyə çalışacağım. Çalışacağım ki, 10 dəqiqəni keçməyim və 10 dəqiqə ərzində əsas detallarını sizə verim Lettre de Motivation'un və nəticədə sizə köməyi olsun. Və bir də artıq elə bir yer seçdim ki, dünənki videoda gördüm ki, arxa fondakı səs heç də yaxşı deyildi. Artıq içəridə oturmuşam, quş səsi falan yoxdur. Normalda aydın olacaqdı, daha aydın olacaqdı səsim və izahım da daha yaxşı olacaq. Yaxşı, videoya başlayaq və çalışacağım yenə ekranımın videosunu çəkim. Bildiyiniz kimi biz əsas Word üzərində işləyirik və dünən sizə izah elədiyim kimi bizim əsas istifadə edəcəyimiz Times New Roman 12 şriftidir. Bunu yuxarıda dəyişirik. Times New Roman və 12. Dünən etdiyimiz kimi nisbətən sənədimizin kənarlarını sağa sola genişləndirə bilərik. Bunun heç bir ziyanı yoxdur. Və yuxarıya. Deməli, Lettre de Motivation-umuzu bir neçə hissədən ibarət olduğunu görəcəyik. Birinci hissədə bizim öz adresimiz olur həmişə. Adresimizi yazırıq. Dünənləri yazdığımız şəxsin adını və adresini yazaq da. Nikola, Monsieur. Nikola Lebois. Ondan sonra onun adresini yazırıq. Adresi 15 Rue de Rivoli. Məsələn, apartement 5 Paris. Bunu yazdıqdan sonra biz düşürük aşağıya. Aşağıda müraciəti ünvanladığımız universitetin adını yazırıq. Məsələn, Sorbonne Universiteti. Paris 4, Sorbonne. Aşağısına məsələn fakültənin adını yaza bilərik. Bunları elə-belə yazıram. Tam dəqiq adresini özüm bilmirəm. Gedib axtarmıram. Yəni sadəcə sizin üçün kiçik bir bünövrə olsun deyə yazıram. Və fakültənin adını yazırıq. Məsələn, burada fakültəsi ola bilər. Master de Turizm. Ondan sonra burada adresi yazırıq. Paris. Adresi tutaq ki, yenə yazaq da. 15 Rue de Sorbonne. Və Paris. Belə, bu da bizim ikinci adresimizdir. Yadınızda saxlayın. Çalışın ki, ikinci, yəni göndərdiyimiz adresi səhifənin sağ tərəfinə eləmək daha yaxşı olur. Mən adətən öz şəxsi təcrübəmdən deyirəm, bu adres hissəsini ya qara ilə belə eləyə bilərsiniz, nisbətən fərqlənsin, ya da istəsəz, mən məsələn, mavini sevdiyim üçün mavi eləyirəm. Yəni, bunun elə böyük bir ziyanı yoxdur.
Ondan sonra sol tərəfə gəlirik. Yenə ayın tarixini yazırıq. Ayın tarixinə yazacağıq məsələn 29.03.2020. Daha sonra ən əsas bölümümüz gəlir burada. Obje. Obje sözündən sonra 2 nöqtə qoyuruq. 2 nöqtədən sonra bizim məqsədimiz nədir? Nə üçün yazırıq? Bu lexudi motivasyonu onu yazacağıq. Məsələn namizədlik yazaq da. Candidature au master de tourism. Və daha sonra aşağıya gəlirik. Aşağıda biz bir səhifəli lettre de motivation yazmalıyıq. Çalışın lettre de motivation yazanda çox uzun uzadı mətin yazmayın. Bir səhifə ilə yekunlaşdırmağa çalışın. Və əgər əlavə bir proyektiniz varsa, o sizin universitetin saytında bildirilibdir ki, məsələn, proyektinizi 3 səhifəlik yazın, proyektinizi 10 səhifəlik yazın, proyektinizi 5 səhifəlik yazın, o başqa bir şeydir. Amma lettre de motivation təkcə nə olmalıdır? Bir səhifədən artıq olmamalıdır ki, oxuyan uje yorulmasın da, CV-dəki kimi. Mən məsələn görürsəm ki, bir səhifədə 5 səhifə var, onu ümumiyyətlə mən oxumayacağam, onu baxan kimi atacağım, atacağım getsin. Eyni zamanda lettre de motivation da görürsəm ki, 5 səhifə var, görən götürən kimi məsələn baxacağım, maraqlı heç bir şey gəlməsə 2 səhifədə götürüb atacağım. Belə, bu çox uzun olmaması üçün videonu sizə kiçik məsləhətlərimi verəcəm. Lettre de motivation-u çalışın əsas 4 nöqtə üzərində qurun. Deməli, diqqət, attention, maraq. Arzu, desir və ən əsası budur aksiyon. Bunu özümdən uydurmuram, bu beynəlxalq qaydalara, normalara cavab verən bir konstruksiyadır. Qısacası çalışırıq bu 4 suala cavab verək. 4 suala cavab verəcəyik və bu 4 suala cavab vermək üçün məsələn attention bölümündə yaza bilərsiniz ki, mən sizin universitetiniz məndən nəyi cəlb elədi. Demək burada kiçik bir introduksiyon yazacaqsınız əlbəttə. Məsələn introduksiyonda uje yazmırsınız da ki, bonjour, je m'appelle monsieur Lebois, je suis azerbaycanlı, j'habite je sais pas. Belə kiçik cümlələr yazmırsınız. Çalışırsınız ki, özünüzü belə deyək də pis mənada çıxmasın. Biz özümüzü satmaq üçün, biz özümüzü komersializə etmək üçün bu lettre de motivation yazırıq. Elə eləməli ki, marağı cəlb eləsin. Məsələn, elə cümlələr seçin ki, diqqəti cəlb eləsin. Məsələn, burada yaza bilərsiniz. Diplomé de l'université de Bakou, je suis d'un esprit analitik. Ondan sonra devam edirsiniz. Yani özünüz hakkında bir kiçik məlumat verirsiniz de. Mən Bakı Dövlət Universitetini bitirmişəm. Analitik bir zəkaya sahibəm. Kiçik 2-3 cümləni yazdıqdan sonra de trois phrases. Keçəcəksiniz aşağıda, attention bölümünə keçirsiniz, buranı doldurmağa çalışırsınız, enteri bölümü, bunların hərəsinə ait kiçik bir misallar verəcəm. Məsələn, attention bölümündə yaza bilərsiniz ki, le parcours que votre université propose a attiré ou bien correspond à mon projet professionnel. Yəni siz bunu təsadüfi seçmədiyinizi bildirmək istəyirsiniz də, diqqətimi nə üçün cəlb elədi.
İkincide şey yazırsınız. İkincide NTR bölümünde yazacağınız şey əsas budur ki, sizin proyektiniz nədir və siz özünüz nə bacarırsınız? Yəni birincidə yazırsınız universitet haqqında, universitetin sizə verdikləri nədir, universitet nə üçün seçmisiniz? Və üçüncüdə burada sizin proyektiniz haqqında danışacaqsınız və siz nəyi bacarırsınız? Yəni məsələn burada yaza bilərsiniz ki, mon projet professionnel porte sur la promotion touristique burada yazabilirsiniz mesela la promotion touristique azerbaycanaise. Burada özünüz hakkında danışırsınız. Proyekti ne için seçmişsiniz? Yaxşı, kaldığımız yerden devam edirik. Burada kalmıştık da, NTR maraq bölümünde kalmıştık. Demek dediğim kimi de bu ikinci bölümde esas özünüz ve proyektiniz hakkında danışırsınız da. Ben sizin universitetinizde masterimi eləsəm, Azerbaycan'da kazandığım tutaq ki, anlayışları daha da genişlendireceğim ve sizin universitete de belki nesil vereceğim. Yani məqsədimiz budur. Üçüncü yere keçirik. Çalışıram surat edeyim. Demeli, Dezir bölümünde şey dediğim kimi yine özünüzü satırsınız. Satmaq kimi getirək de. Sizi niye seçmelidirler? Niye göre başkasını yok sizi seçmelidirler? Sizin parkurunuz parkur diyende yani sizin geçmiş təhsiliniz onların təhsiline uygun olduğu için mesela de le matière poursuivie reste adéquate quant à proposer demek de Azerbaycan'da benim keçdiyim fənlər Sorbonun təklif elədiyi fənlərə uyğun gəlir. Qısacası bunu da davam edəcəksiniz. Yəni bir cümlə ilə olmur. Mən sizə sadəcə bunun mətninin necə olacağını göstərirəm. Və çalışın, əziz dostlar. Axırda bu kiçik məlumatları verəcəm. Aksiyon bölümü çox əhəmiyyətlidir və burada elə şeylər yazmalısınız ki, universitet rəhbərliyi sizinlə görüşmək istəsin. Yəni fikirləşsin ki, sizin şifahi deyəcək sözlərinizdə çoxdur, həddindən artıq çoxdur. Təkcə dedi yazdıqlarınız və xudi motivasiya üzərində deyil. Burada yazacaqsınız ki, məsələn, elə bir şey yaza bilərsiniz ki, məsələn də mən məmnuniyyətlə sizinlə görüşüb əlavə də proyektim haqqında danışmaq istəyərdim. Məsələn, yaza bilərsiniz ki, Sevik plaisir que je
Je présenterai mon projet détaillé. Je vous présenterai. Détaillé. Je vous présenterai mon projet détaillé, maintenant lors d'une rencontre. Bunun avazına lordan entretien de yazabilirsiniz. Sizin de Skype üzerine eleyeceğiniz için yakın ki lordan entretien video konferans yazarsınız. Ve sonda da yazırsınız ki merci d'agréer mes salutations. Belə, bu qədər sadə. Yəni bunlar əsas bölümləridir, əziz dostlar. Mən çalışdım ki 10 dəqiqəni keçməyim, amma yenə də keçdim. Ardası 15 dəqiqəlik olacaqdı video. Yəni qısacası bu formada olacaqdı. Amma bu sözlərin hamısını silirsiniz də. Yəni bunun üstünə də mən xəttlər qoyuram ki, yəni bunları siləcəksiniz sonda. Yəni bunu göndərmirsiniz. Letter to motivation içərisində. Sadəcə çalışın, genişləndirin. Suallarınız olsa verərsiniz. Yani bu size bir ideya verer. Yəqin ki, kiçik bir ideya verer. Bunu da paylaşacağım Google Drive'da. Ehtiyacınız olsa istifadə eləyə bilərsiniz. Başka ne diyecektim? Huy, başka axırda kiçik bir görürsünüz, mən burada future sample işlədirəm. Daimi olarak future sample işlədirəm. Yəni bu özümdən əminliyi göstərir. Əgər bunun yerine məsələn də yazsaydım je pourrais. Bu heç vaxt je pourrais, je voudrais, j'aurais, belə şeyleri yazmayın. Belə şeyleri yazmaq, o Azərbaycan dilində şey ifadə var, bəlkə. Bəlkə məfhumunu ortaya saldığı üçün sizin şansınızı hardasa 10% azaldır. Çalışın, dəqiq olun. Çalışın, özünüzə əmin bir şəkildə yazın. Məsələn, burada je pourrais enrichir yazanda, je bu deməkdir ki, mən özümdən əminəm də deyirəm ki, mən bunu bacaracağam, mən zənginləşdirəcəm. Mən zənginləşdirərəm demirəm. Çünki əgər mən orada desəydim, mən zənginləşdirərəm, orada bəlkə məfhumunu ortaya salıram. Onlar da özümə əminliyi nisbətən az olduğunu hiss etdirir. Belə dostlar, özünüzə yaxşı baxın, bütün suallarınızı verin. Qaranlıq qalan yerlər varsa yenə deyərsiniz, mən çalışacağım, izah edeyim. Hələlik.